Bismillah. Martdan sonra bu bürclər üçün yeni dövr başlayır. Martdan sonra bəzi bürclər üçün həyatın yeni mərhələsi başlayır. Planetlərin mövqeyi dəyişdiyi üçün xüsusilə bu 4 bürc üçün yeni şanslar, qərarlar və dəyişikliklər dövrü açılır. Qoç, martdan sonra qoçlar üçün tamamilə yeni enerji başlayır. Yeni iş və ya qazanc imkanı çıxa bilər. Uzun müddətli düşündükləri planları həyata keçirməyə cəsarət tapacaqlar. Nəhayət sıfırdan başlanğıc hissi olacaq. Xərçəng. Xərçənglər üçün taleyüklü dəyişikliklər dövrü gəlir. Ailə və evlə bağlı yaxşı xəbərlər ola bilər. Pul və sabitlik mövzusu güclənəcək. Köhnə problemlər tədricən aradan qalxacaq. Tərəzi. Tərəzilər üçün martdan sonra yeni qapılar açılır. İş və biznesdə yeni tanışlıqlar böyük rol oynaya bilər. Maddi vəziyyət yaxşılaşa bilər. Həyatlarında daha çox balans yaranacaq. Balıqlar. Balıqlar üçün ruhani və maddi yenilənmə dövrü başlayır. Uzun müddət istədikləri bir arzu gerçəkləşə bilər. Yeni ideyalar və yaradıcı layihələr uğur gətirə bilər. Özlərinə inam hissi artacaq. Astroloqların fikrincə martdan sonra bu bürclər üçün əsas söz yenilənmə və şans olacaq.